Ramiz Mehdiyevin nəvələri də cərmələnib. Xəbər verdiyimiz kimi Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin karantin vaxtı nəvəsinə toy etməsinə görə 20-dən çox şəxs cərmələnib. Reaksiya TV xəbər verir ki, cərmələnənlər arasında Ramiz Mehdiyevin iki nəvəsi də var. Onlar Kənan Əliyev və Fərid Mehdiyevdir. Hər iki şəxs 200 manat məbləğində cərmə edilib. Kənan Əliyev Ramiz Mehdiyevini həbs edilən kürəkəni İlham Əliyevin oğludur. İlham Əliyev və qudası inzibati qaydada 15 sutka həbs cəzası alıblar.